Herkese salam uşaqlar, necəsiz? Nə var, nə yoxum deyirəm ki, yaxşısınız. Bugün sizlərlə birlikdə mükəmməl bir video ilə qarşınızdayım. Bugünkü videomuzda uşaqlar, Yalnız Qurtda 3-0-dan sonra comeback atmağa çalışacağıq uşaqlar. Yanımda dostum var. Görək istədiyim kimi alınsa bir dənə qəşəng video tutuzdura bilsək, paylaşacağam bunu. Uşaqlar, keçməzdən əvvəl təbii ki, videoya like atıb abunə olmağı unutmayın. Kanalımız artıq 20 abunə oldu və izlənmələr biraz artırmışıq, belə baxıram, pis deyil. Amma biraz da artacaq yaxşı olar da, yəni belə 300 dolu gəlsə yaxşı olar. Belə bot silahlarımızı seçdik. Düzdür, bot deyil bəziləri, amma bunlarla da yaxşı oynayanlar var, amma istəmirəm bunlar axırıncı roundlara falan qalsın da. Yəni bundan sonraki round ən azından bir tur belə normal silahla oynamaq şansı daha yaxşıdır. Görək qaqaşlarımız bizi vursa yaxşı olar. Bot taklidi ilə görə 3-0-dan comeback-imizə çalışırıq. Qaqaş qəşəkcə vurdu. Məni vurdu. Baxaq. Tez bunun avı bir dənə videomuzu çox uzatma. İnşallah klanımız açılıbdır. Klanımızın mən deyim ID-sini yorumlara sabitləyəcəm. Bu arada oradan gəlib kopyalayıb və yaxud oradan gəlib bir yerə yazıb, nə bilim, SS eləyib gedib klanımıza qatıla bilərsiniz. Qəşəkcə klanımız var. Kasır klanı bir səviyyə keçirtmişik demək olar. 2-yə doğruyuq. Bir dənə həftənin sonunda 2 eləyər. Hətta promo 3 eləyə bilsək, həftənin sonu 3-ə keçərdi promo. Qaqaşlar heç raşlayanmır. Bilmirəm, eləcə pusullar, buna var sən cana. Yumruğu da var ya özdə. Qaqaş gəl də. Görsən mırtdaşırıq burada. Qəşək. Bir dənə də qoy tez ol. Ay sağ ol. Yəni tam bot taklid edirik də. İstəmirəm ki, yerimizdə dursaq, yəni comeback atamayanda biraz rezillik çıxır da. Yəni yerimizdə durub comeback atamayanda. Qəşək. Qəşək. Vurdular 2-0. Bir roundda vursalar qəşəngcə başlayarıq. Qaqa, sən mənim gözümə pis deyilsən. Komrad nədir? Nəysə. Sən mənim gözümə nəsə pis deyilsə, 3-0-dan sonra görüşərik səninlə. Bir dənə tezcə vursalar qəşəng olar. Görək 100 abunədə 100 elmas hədiyyəmiz olmağını düşürərəm. Yəni yaxşı bir dənə 100 elmas hədiyyəsi eləməyi fikirləşirəm. Bir dənə ona görə nağarsız. Tezcə bir dənə 100 abunə eləyin ki, bir nəfər ən azından 100 elmas qazansın. Yəni çəkiliş kimi eləyərik və yaxud nə bilim ən vacib kimə lazımdır, kimin hesabına vurulmuyubdur, ona vurarıq da ən azından. Təbii ki, takipçimizə vuracaq da. 100 abunə olanda gedib başqa istəyimdə olan başqa adama vurmayacağam. Nəysə. Biraz da inşallah like'lara abansanız əgər kanalın əməllicə istatistiklərini artıra bilərik. Videoyu keçməzdən sonuna qədər izləsəniz də mənə çox böyük dəstək eləyərsiniz. Çünki bu dəqiqə çox vacibdir video keçmədən axıra qədər izləməyiniz. Qaqaş gəl çıx da, ürəyim partladı, gəl vur. Yəni dediyim kimi bacarın videonu keçməzdən axıra qədər, yəni yığdırmadan izləyin. Yaxında sizə bir dənə qəşəng hassasiyyət tapın, bir dənə qəşəng sizə hassasiyyət videosu paylaşım. Necə olar bilmirəm. Yorumlara hansı videodan gəlməyini istəyirsə, Allah istəmədən öldürdüm. Yorumlara hansı təz videodan gəlməyini istəyirsə yazarsınız. Qaqaş gəlsə də vur, onu sən də vursam yanlışlıqla oyun bitəcək qəşəng. 3-0 elədilər. Artıq başlaya bilərik. Bu qaqaşa nəsə şey eləmirəm. Bu qaqaş nəsə normal oynayır. Ən azından üz falan göstərmir, heç nə eləmir. Ona görə qaqaşla işim yoxdur, amma o birindən biraz görüşməliyik. O birindən biraz işlərim var. Təcrübələrlə biraz aramızda alıb verəmədiyimiz var da. Aha, qolum etdi yenə. Bir dənə tut görüm bunu. Bir dənə qəşəng açıq ver, başını uçurdum. Aha, yanımdakını öldürdülər, 1 vs 2 qaldım. Deyəsən 4-0-dan comeback olacaq. Bir dənə bunu tut görüm. Allah, açıq gözləyir ikisi də. Qəşəng bir dənə də idi, sən getdin. Qəşəng 2-3-dən yelək. Qəşəng bir dənə kas qoyun. Əy, sən get işinlə məşğul ol ha. Təcə səndən sən bölmürəm. Qaqaş, bax bilirəm də tarayacağını. Bir dənə beləcə tutuldursam zor olardı. Qaş çıx görüm də. Hoppa, bir dənə qəşəng ifadə ilə vurduq. Tam da elimizdə çıxartdıq artıq. Nəysə, 3-0-dan qəşəng comeback eləməyi, yəni birinci roundunu bacardıq. Görək 5-3 və yaxud 5-4 tutsaq qəşəng comeback sayılır da. Yəni görək 4-0-dan da eləməyə çalışardıq. Prosto necə deyim? 4-0-dan biraz çətin olur da. Yəni bir də qabağa məsələn bilmirlər, pusursan marka 7 ay götürürlər və yaxud da elə mış kimi oynayırlar ya. Bilmədən yanımlaşır, məsələn öləndə, yaxından öləndə o 1 vs 2 atmalı qalır sonra. Atamayan kimdən, yəni pazar düşür, bir də adam stresslənir axırıncı elə olanda, elə round olanda.
Ona görə elə 3-0 normaldır, 3-0-dan comeback atmağa çalışaq. Görək, sola da gəlib gedən yoxdur, nədir bilmirəm. Aha, orada adam var, deyəsən maşın kranında. Qəşəng, deyirəm də. Mən sağa keçim, incə buralardan raşlayarlar. Yoxdur hələ ki. Pusullar, nağarırlar, bilmirəm. Qəşəng. Oyunun qrafiklərini də artırmışam sırf videodan ötəri. Ultrada, necə deyim, ultrada canlı girmişəm da, yəni. Belə kasma falan olmur, qəşəngdir. Hətta elə bil internetim də düzəldir belə oynayanda, belə fikir verirəm. Akıcıda sırf FPS lap əla olsun deyə qoyuram. İnternet 300-400 olur. Nəli oluram? Bırı kasırıq. Görürəm adam var da qabağımda, məsələn, atın üstündə adam qaçır. Vururam. Bir də görürəm qoğuş ölmür da, 5-600 dənə vurmuşam. Bir də görürəm internet getdi artır. 999 ya neçəsə axır 2 girmişik deyə axır yanımdakı vurur ən azından. Mən vurammasam. Görək bırı qəşəng kasa bildiyim mevzuyor. Bunu da vurduq qəşəngcə. Yenə deyirəm o PvP oyuncusundan işim yoxdur. Amma bırı qaqaşı vurmalıyam. Qaqaşın düzəməlli kildə yoxdur. Dur artistlik eləyir burada. Allah qaç dənə bir dənə ifadə seçək. Aha. Nəysə, inşallah bu videoya təbii ki like'larınızı abana bir dənə. Qəşəng. İstəyirəm bu video 10 dəqiqədən plus eləyəm. Bir dənə hər hoppanışda bir dənə qapa. Yanımdakı burada elə yaxşı ki bir dənə AFK-sı var imiş, onu vurdum. Bir VS2 atmaq məcburiyyətən qalmadım. Aha, görüm bura. Ardı pusursan görək, bir dənə görüm bunu. Tutdu bir dənə. Gizləmə də. Gizləməmişdik eləmə qada. Oy. Çox pis yerdə qalmışdım. Qaqaşın loxluğuna qəşəng gizləndim. Qəşəng başımı gizlədə qaçdım. Bir dənə. Ooo. This is random. Həqiqətən random vurdu. Random güllə atırdım, qəşəng başını çıxartdım, nə vardı bilmirəm. Hardansa 2 dənə 30 durdum qəşəng. Görək 3-3-dür hal-hazırda, artıq qorxusu yoxdur. Bundan sonrası ən azından 3-3-ə gətirmişik. Uduzsaq da paylaşacağıq yəqin ki. Uduzmuş da ola bilərik, yəni videoyu sonra. Bu nədir? Bayaq birinci round mən bunu seçməsin. Bir dənə qəşəng yeleyindən 30 durdum o. AFK oldu bot day. Bayaqdan şey eləyirdi. Nə bilim, artistlik eləyirdi. Görüm də famasını təkgüllə oynaya bilərəm. Qaqaşım bir dənə açıq verəcəm. Ola vurdular nəysə. Famasını istəyirdim bir dənə təkgüllə oynayım. Alınmadı. İnşallah qəşəng dedim ki hassasiyyət tapıb istəyirəm sizlərə bir dənə necə deyim, super bir dənə hassasiyyət videosu çəkim. Amma onu çəkilməyisi bu videoya keçə bir dənə dəstəklərinizi görsədin. Yəni yaxşı bir dənə like'ları abanın, ən azından like'ımızı və izlənməmizi biraz düzəldək. Köhnə kanalda 2250 abunəmiz mi var idi, nəsə elə bir şeyimiz var idi. Hayf ki o kanalı davam elətdirəmirəm mən. Ona görə yeni kanalda. Qaqaşım bir dənə nağarsam qəşəng. Qarşı yelək də olsa vurduq öldürdük. 5-3 comeback'imizi atmağa bacarıq. Düzdür axır roundlarda 3 olan kimi mış oyundan çıxdı, amma problem yoxdur. İnşallah elə bir dənə çıxar. Artıq istəyirəm inşallah elə promo kəsib ikinci oyunu qoyam. Çünki qısa oldu elə bil bu biraz. Sonra aha gəldi, biraz yeləklədi. Allah qaçamadım. Vurdu nəfsi oldu. İstəmirdim heç məni vurmağa. Nəysə. Artıq oyunu comeback eləməyə vaxtı gəldi. Oyunu rəqiblərə çox yəni avans verdi artıq. Bəsdir, gedə bilərik artıq. 3-0-dan comeback. Bir dənə qaqaşları 30 dura bilsəm, dürbün açıq o bump vura bilsəm məyalı olar bir dənə. Tutmadı, nəysə, heç kim yox imiş. Qaçdı dən yəni. Heç kim yox imiş nəydi. Mənə kardiyanın arxasına qoymuşdu, az qaldım yenə öldürürdü məni. Qaqaşım, bu kafa UMP-yə nə oldu la? Həqiqətən botlaşdım. İçəriyin haqqını verdim get-gedə. Qolum getdi əməllicə. Qəşəng. 3-1 eləməyi bacardıq, yəni görək beləcə davam eləsək 5-3 comeback eləyə bilərik qaqaşlara. Qaqaşım lomka gedir. O sürür mən sürür. Nəysə. Bir dənə Deagle qəşəng. Deagle-dan oynaya bilərik. Yəni emoji ilə basıb vursam zor olar. Buradan birini 30 dura bilərəmmi görək? 30 durdum. Gələ. Bir dənə emoji ilə görək. Qanın bir dənə açıq ver. Qəşəng. Bir dənə 30 durduq emoji ilə. Birini də bas. Aha, açıq. Nəysə tələsidik, açıq vermədi. Qaçdı gizləndi. Bir dənə buzu qıraq, nəfsi yerə buzlar atdım. Burada qaldım. Kimdir bizə fırlana?
Bir dənə də emojimizə sıxaq görək bu birinə də vura bildikmi? Oo, qəşəng. Arxa-arxaya, yəni 2 dəfə 30-durdıq da emoji ilə. 2 rəqibin ikisinə də hardam belədir, qəşəng. Şöyle dedim ki, like'lar abanın yeni kanalımızda. Abone olun. Köhnə kanalımızı eğer bilmeyenler varsa köhnə kanalımız Old Shadow yırtı. Və bu ekran belə olanda dəli oluram da konkret. VC-də o qədər belə olur ki, məsələn, deyək 7-0 udmaq istəyirəm. Əlim gedir 7-2-yə gedir aparıda belə oyun 7-2. O qədər belə olur və yaxud nə bilim Bruslarla falan arada VC-yə giririk belə mırta. Yəni əlim sinsin deyə. Orada məsələn belə olur, dəli oluram da konkret. Qəşəng birini vurdu. Ala 49 yelek düz duran adamı yelek vururam. Qaçan adamı yaxşı vururam mən. Qaqaşım o qoqa nə vardın sən belə? Başımı turtdu. Qaqaş deyəsən hiylə açırmış elə küncdə də. Nəsə əməl edirdi orada bilmirəm. Qəşəng. 300 comeback atdıq. Ala oyun çox tez keçir. Belə baxıram. Qəşəng 2 rantımız qaldı. 3-3. Bundan sonra da 2 dənə də tuzdursaq bunlara qəşəngcə olar 500. Dediğim gibi like'lar abanın yeni klanımızın neyini diyeyim adresini yorumlara sabitleyeceğim. Oradan kopyalayıp və yaxud SS edib nə bilim yadınızda saxlayabilirsiniz, yadınızda saxlayıb klanımıza gələ bilərsiniz. Klanımızı kasmağa yenə deyirəm yaxşı oyuncular da lazımdır. Dünyada istəyə atıram hələ ki otomatik onaydadır. Bir klan kasılandan sonra artıq otonaydan çıxardacağam. Qaqaş niyə Allah hardan atır Julio arxamda qəşəng bir dənə başım üstə düşdü. Ölmüşdüm. Bir dənə hara gəldi atıram buzları. Bir dənə qaç vurmadan. Görək bir dənə gəlirmi? O özə keçdi. Nəysə rahat kitimiz basa bilərik. Tərsən arxı ilə gəlir. Gəl. Gəldi deyirəm də. Qaqaş tutdun mu bunları? Yox. Gedişinlə məşğul ol. Nəysə ifadə belə istəmirəm çox çəkmək üçün. Bunlar elə çox şey eləmədi. Amma onu vurandan sonra Sonya satılanda bir dənə ifadə ilə çıxa bilərdim ortaya. Nəysə. Tam alındıranmadım. Emoji yer çünki pis yerdədir. Düz necə deyim ekran kaydedici olan yerdədir. Yəni qaqaşım açıq versə yenə vuranmadım. İstədiyim ki, Allah öldürmüş deyim məni. Yəni solumuzdan gələn olar. Kitimizi basaq. Aha, mən bilirəm də, yəni qaqaşların oynayışını. Gəgirəm bura bir dənə dəymədi. Allah qığım nağarsan çünki də. Yəni tut görüm bu yumruqları. Aha, düz duran adamın yumruq belə vuramıram. Gələk bir dənə o birinə də görə tək güllə oynaya bilirikmi? Vurdular. Nəysə, 500 şəkildə yenə comeback'imizi atmağı bacardıq. İnşallah belə videoların davam gəlməsi istəyirsə yorumlarda bildirin, yəni. Bir daha nə tərzdə videolar gəlməyini bildirin, nə bilim videoda nə əksikdir deyim də, yəni onu da yazın deyək, nə bilim səs zəif gəlir deyin, nə bilim oyunu səsini biraz artır, belə gelişdirə bilərik. Nəysə inşallah klanımızın dediyim kimi aidisini yorumlarda qoyacağam. Oradan şey eləyə bilərsiniz. Like atmağı, abone olmağı unutmayın. Bu videodan bu qədər idi. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.